Salam hörmət və dəyərli Elit Əmlak kanalının izləyiciləri. Bu gün sizə təqdim edəcəyimiz baxın bir gözəl mənzil Xırdalanda sakit küçələrin birində Bakı-Sumqayıt yolunun yaxınlığında yerləşir. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Mənzilin giriş qapısı burdandır. Bura dəhlizidir. Burada rahatlıqla şkaf yığa bilərsiniz. Burada belə bir güzgüsü var. Kətan rəsm işləri var burada. Burada yerləşir sanitar qovşağı. Lazım olan bütün avadanlıqları quraşdırılıb. Qaz, su, işıq daimidir. Kombi xətti çəkilir. Dəhliz, sanitar qovşağı isti poldan ibarətdir. Baxın, bura qonaq otağıdır. İki otağı düzəlmədir, amma bütün otaqlarına pəncərə düşür. Bura balkona çıxışıdır. Burada yerləşir mətbəxi. Hərəsinin ayrı-ayrılıqda pəncərəsi var. Burada da baxın belə bir əlavə hissəsi var. Burada isə yerləşir yataq otağı. Dostlar, ümumilikdə 55 kvadratdan ibarətdir. 6 mərtəbəli liftli binanın 6-cı mərtəbəsindədir. Qaz, su, işıq daimidir. Baxın, kombi xətti də çəkilib. Qiyməti isə 66.500 manatdır. Real alıcıya endirimimiz də olacaq. Belə dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub bildirişlər tonunu açıq saxlayın. Bu və ya digər mənzillər və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib öz fikrinizi rəy bölməsində yazmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.